Mən Vəli Behbudov, Mərkəzi Klinik Xəstəxananın Uşaq Kardiologiya Şöbəsinin məsuluyam. Bugün sizə uşaqlarda olan ürək qüsurları haqqında ümumi məlumat verəcəm. Ürək qüsurları necə şübhələndirməlidir valideynləri, nələrə diqqət etməlidirlər, nə zaman müayinələr edilməlidir kimisindən məlumat verəcəyik. Ürək qüsurları bilirsiniz, göyərməli və göyərməsiz ürək qüsurları var. Yəni, hər ürək qüsurunda uşaq göyərəcək deyə bir qanun yoxdur. Küylü və küysüz ürək qüsurları var. Hər zaman ürək qüsurları küylə ortaya çıxmaz. Ürək qüsurlarının ortaya çıxma yaşları da fərqlidir. Yeni doğulmuşlarda göyərməli ürək qüsurları, inkişafdan geri qalan ürək qüsurları, inkişafdan geri qalmasına səbəb olan ürək qüsurlarının anlamaq çox daha rahatlı valideynlər tərəfindən. Amma bəzi qüsurlar var ki, uşaq tam normal böyüyür, heç bir əlamət olmur. Bəzən heç küyü də olmur ürəkdə və əslində uşaqda önəmli bir ürək qüsuru olmuş olur. Bu yöndən valideynlərə ümumiyyətlə hər uşağın ürəyini bir dəfə müayinə etdirmək məsləhətdir. Çünki dediyimiz kimi hamısı əlamət vermir. Göyərmə ilə bağlı çox rastlaşdığımız suallar şikayətlər arasında ağız ətrafında, burun kənarında, göz altında olan göyərmələr. Xüsusilə bu göyərmələr əgər uşaq ağlayarkən, çox aktiv olarkən, özünü sıxarkən, möhkəm qaçarkən olmasın olduğu durumda. Bu, böyük ehtimal ürəklə əlaqəli olmur. Çünki ağız ətrafında damar yatağının dəriyə yaxın olmasının səbəbi olur. Ağızın içində göyərmə ürək qüsurları ilə birbaşa əlaqələndirilir. Xüsusən yeni doğulmuşlarda, təbii biraz böyük uşaqlarda, əllərdə, ayaqlarda, bu barmaqların ucunda bunun spesifik əlamətləri görsənir. Amma yeni doğulmuşlarda ağlayarkən dodağın və ağzın içinin göyərməsi bir ürək qüsuruna şübhələndirə bilər. Küylü ürək qüsurları, hər ürək küylərinin 6 dərəcəsi var. Yüksək dərəcəli küylərdə valideyn özü dinləmə cihazı olmadan belə uşağını qucaqladıqda, qulağını sinəsinə qoyduğunda ciddi bir küy eşitmiş ola bilər. Amma küyün dərəcəsi aşağı olduğunda valideyn onu özü hiss etməyə bilər. Xüsusən elə küyləri var ki, normada da ola bilir. Halda, məsəl üçün, pediatr gedir, pediatrda müayinədə küy eşidir. Bu zaman valideynlər narahat olur, amma bu küylərin çoxusu da ürək qüsuru çıxmır. Dolayısıyla şiddətli küylər hər zaman bir qüsur əlamətidir, amma aşağı orta dərəcəli küylər bəzən qüsur əlaməti olmaya da bilər. Yəni, küy eşitdiyində pediatrın həmən təlaşlanmağa, həmən panik olmağa ehtiyac yoxdur. Bir müayinədən keçirib nə olduğunu anlamaq mümkündür. İnkişafla bağlı bəzi qüsurlar uşağı yeni doğulmuş dövründən etibarən inkişafını təsir altına salır, qidalanmasında çətinlik olur. Xüsusən yeni doğulmuşlarda ürək qüsurlu olan uşaqlar ürək çatışmazlığı olduğunda qidalanmasında çətinlik olur. Uşaq tez-tez yemək yeyib, tez-tez nəfəs alır və yeməkdən tez imtina edir. Valideyn uşağın doyduğunu düşünür, amma uşaq əslində doymayıb, uşaq yorulduğu üçün yeməyi dayandırır. Ürək qüsurlu uşaqlarda yeməkdən imtina və bu da çəki qalmasına səbəb olur. Bəzən valideynlərin gözündən bu qaçır. Uşaq əgər yeməyini tam yeyə bilmirsə və yeməyini erkən dayandırır və çəkdən geri qalırsa, mütləq ki, bir ürək qüsuru düşünülməlidir, mütləq ki, ürək müayinəsi edilməlidir. Geri qalan, dediyimiz kimi, bəzi qüsurlar var ki, inkişafdan heç bir geri qalma olmur. Xüsusilə boy normal olur. Boy normal, amma çəkdən azıcıq geri qalma olan ürək qüsurları var. Əgər uşağın hər hansı bir inkişafında bir problem varsa, mütləq ki, həkimə müraciət etmək lazım olur. Bizə daha çox gələn suallardan tər-tərləmənin ürək qüsuru ilə əlaqəsi soruşulur. Uşaqlarda alında olan tərləmə ürək qüsuru ilə birbaşa əlaqələnir. Diğer tərləmələr, əl içi, ayaq içi, bədənin ümumi tərləmələri çox ürəklə əlaqəli olmur, amma spesifik soyuq tər alında bu ürək qüsurunun, ürək çatışmazlığının bir əlaməti kimi ortaya qoyula bilər. Daha çox ailənin diqqət etməsi lazım olan uşaq yorulması deyir, uşaq tez yorulur. Uşaq nə qədər məsafədə yorulur? Məsələn, uşaq neçə mətəbə pləkən çıxa bilir, neçə metr qaça bilir, neçə metr yürüyə bilir, dostlarından, ətrafından nə qədər geriyə qalır? Bu çox önəmlidir. Və tənginəfəsliyin olmağı çox önəmlidir. Uşaqda kiçik hərəkətlərlə olan tənginəfəslik varsa əgər, yenə də ürək üçün bir şübhə doğura biləcək bir amildir. Ürək qüsurlarının ilkin diaqnostikası bir pediatr tərəfindən şübhələnilə bilər və yaxud dediyim şikayətlərlə yox, məsələn, bir normal rutin müayinələrdə uşaq həkimi tərəfindən ürəkdə küyün eşidilməsi ilə və yaxud hər hansı bir əlamətlə
şübhə edilə bilər və ondan sonra daha detallı kardioloji müayinələrdən keçirilə bilər. Bildiyimiz ekokardiografiya müayinəsi ürəyin quruluş qüsurlarının quruluşunun görülməsində qızıl standartdır. Bütün quruluşa, yəni tam deyil təbii ki, tama yaxına diaqnoz qoyulması mümkündür. Amma bəzən uşaqlarda ürəyin quruluşu normal ola bilər, amma ürəyin ritmi ilə bağlı çox önəmli qüsurlar var, çox önəmli problemlər var, buna aritmiya deyilir. Aritmiyalar da geniş mövzudur. Aritmiyaların normada ola biləcək tipləri var. Amma çox həyatı önəmli aritmi, ürək ritim problemləri də var. Bundan dolayı uşağın ürək döyüntü şikayətinə diqqətli olmaq lazımdır. Bunu xüsusilə vurğulamaq istəyirəm. Ürək döyüntü şikayəti ilə çox xəstə qəbul edirik. Ürək döyünür, 110, 120, 130 deyək ki, 5-6 yaşında uşaqdan danışırıq. Bu normaldır, bu anormal deyil. Bəzən 130 ürək döyüntüsü, 140 ürək döyüntüsü var deyə çox müraciət olunur. Uşaq gəlir, ürək döyünür. Amma ürəyin 180, 190, 200 döyünməsi kəsinliklə normaldır. Dolayısıyla ürək döyüntü olduğu zaman, döyüntü, çarpıntı hiss elədiyimiz zaman uşağın ürək döyüntülərini bir şəkildə saymağa ya da ən azından intensivliyini anlamağa çalışmalıyıq. Döyüntülər nə qədər intensivdir və yaxud ürək şikayətləri arasında ürək bir tez vurur, bir yavaş vurur deyə olur. Dəqiqəlik saymağa, bir də bu yavaş tezlərin arasındakı intervalı anlamağa çalışmalıyıq. Çünki biz bunu ailədən soruşanda bizim üçün çox informativdir. Ürək şikayətləri arasında diqqət ediləcək məqamlardan biri uşağın bayılmasıdır. Bayılma çox ciddi araşdırılması lazım olan bir mövzudur, bir əlamətdir. Təbii ki, hər bayılma ürək əlaməti olmur, amma ürək yönlü bir bayılma ciddi, önəmli bir şeylə nəticələnə bilər. Əgər bayılma olduğu zaman təkrari bayılmalarla kardioloqa gedəcəksinizsə, o uşağın müxtəlif vəziyyətini tamamən anlamağınız, tamamən xatırlamağınız lazımdır. Çünki danışılacaq hər detal bizim üçün ürək tərəfdən çox önəmlidir. Bizə verilən suallardan biri də ürək qüsurlarının cərrahi əməliyyatlarıdır. Əməliyyatlar bilirsiniz, hansı yaşda olar, hansı fəsildə olar kimi bir şey yoxdur. Hər qüsurun özünün əməliyyat göstərişi olan tarixi, uşağın kilosu, bunlar hər qüsura görə dəyişir. Yeni doğmuş dövründən başlayaraq hər yaşda əməliyyat etmək mümkündür. Yaş və çəki olaraq düzdür, bizim də standart istifadə etdiyimiz bəlli əməliyyatlar üçün 3 kilonun üstündə, bəlli əməliyyatlar üçün 4 kilonun, 5 kilonun, 6 kilonun üstündə bir rəqəmlər, əgər hər hansı bir zorlanmırıqsa, ürək tərzabı olmuyorsa, biz də gözləməkdən yanayıq. Amma hər qüsurun öz əməliyyat zamanı var, öz əməliyyat kilosu var. Əməliyyatlar invaziv və ya açıq şəkildə iki yerə bölünür. İnvaziv əməliyyatlar damardan girilib edilən əməliyyatlardır. Hər qüsur edilmir təbii ki. Əgər invaziv qapanmağa uyğun bir qüsurdursa, onun üçün müsait bir yerdədirsə, damardan girilib çox rahat şəkildə müdaxilələr edilə bilir. Müdaxilələrin zamanı çox qısa, xəstəxanada qalma zamanı çox qısa sürdüyü üçün və kəsik olmadığı üçün çox avantajlı bir yöntəmdir. Amma təəssüf ki, hər əməliyyatı invaziv yolda eləmək qeyri-mümkündür. Açıq cərrahiyyə isə edilə biləcək, yəni ən optimal yolları seçəcək, ən ağır qüsurlarda müdaxilə edilə biləcək bir yöntəm. Fərqlilikləri var. Çox ciddi geri dönüşlər var, suallar var bundan ilgili. Ana bətnində uşaqlar normal yaşaması üçün ürəkdə iki deşiyə ehtiyac duyur. Bu deşiklərdən biri ürəyin içində olur, biri ürəkdən çıxan böyük damarlar arasında olur. Bildiyimiz kimi, ana bətnində uşaqlar nəfəs almadığı üçün, ağciyərlərdə qan təmizlənmədiyi üçün çirkli qanı ağciyərə göndərməz və ağciyərdən təmiz qan almaz və bunu ana vasitəsilə edər. Dolayısıyla o iki deşik anadan aldığı təmiz qanı ürəyin içində yerlərini dəyişdirmək üçün istifadə edilir, yönləndirmək üçün istifadə edilir. Bu deşiklərin ana bətnindəki diaqnostikası mümkün deyil. Yəni, ana bətnində fetal dövrdə uşağa baxılıb və hər şey normal olması bu uşağın qüsurla doğulmayacağı anlamına gəlməz. Bütün uşaqlar doğulduqdan sonra, əgər heç bir problem olmursa, o deşiklərdən biri ilk saatlar içində bir neçə günə qədər, bəzən kiçik ölçüdə bir neçə aya qədər qapanması davam edə bilər. Bu deşiklərdən biri isə bağlanması daha böyük yaşlara qədər davam edər. Bağlanmasa belə kiçik ölçüdə ömür boyu problemsiz yaşaya bilər uşaqlar. Biləsiniz ki, bilməyinizi istəyirəm ki, bu iki deşik bütün uşaqlarda olur və doğulan kimi olan
Bəzən yenidə olmuşlarda olan skrininglər mi deyim, ekokardiografi müayinələrdə mi deyim, uşaqda bir ya da iki deşiyin olduğunu eşitəndə çox narahat olurlar. Amma bu yenidə olmuşlar üçün normal bir haldır. Təbii ki, ölçüsü və yeri uyğundursa deşiyin. Buna görə narahat olmamıza xüsusi bir səbəb olmur. Amma görüldüyü zaman da bir kontrolda təkrar bağlandığını görməyimiz şərt halına gəlir.